Gida Təhlükəsizliyi Agentliyi ölkədə heyvan kəsiminin müasir tələblərə uyğunlaşdırılması, müasir kəsim məntəqələrinin təşkil olunması və qanlısız heyvan kəsimi fəaliyyətinin qarşısının alınması istiqamətində nəzarət tədbirlərini davam etdirir. Bu barədə Yeni Azərbaycan Televiziyasına agentliyin mətbuat katibi İlkin Kərimov məlumat verib. 27 mart tarixində AGT əməkdaşları tərəfindən Respublika üzrə fəaliyyət göstərən heyvan kəsmə və ət satışı məntəqələrində aparılan monitorinqlər zamanı Bakı şəhəri və Xaçmaz rayonunda bir sıra nöqsanlar aşkar olunub. Aşağılanmış uyğunsuzluqlarla əlaqədar 16 heyvan kəsmə və ət satışı məntəqəsi ilə bağlı inzibati tədbir görülüb. 2 məntəqədə isə yenidən bərpa edilmiş qanunsuz metal konstruksiyalar təkrarən sökülüb.